Şamaxıda ilin ilk qarı yağıb. Son günlər ölkə ərazisində qeyri-sabit hava şəraiti müşahidə edilir. Reportun Yuxarı Şirvan bürosu xəbər verir ki, xüsusən dağlıq və dağətəyi bölgələrdə güclü, aramsız yağışlar yağmaqda davam edir. Temperatur xeyli aşağı düşüb və artıq Şamaxıda ilin ilk qarı yağmağa başlayıb. Şamaxı Pirqulu istiqamətində axşam saatlarından başlayaraq qar yağmağa başlayıb. Qarın qalınlığı hazırki vəziyyətdə 2-3 sm olduğu bildirilir. Gecə boyu qarın yağmağa davam edəcəyi və yolların buz tutması istisna edilmir. Odur ki, xüsusilə Şamaxı Pirqulu istiqamətində hərəkət edən sürücülərə ehtiyatlı olmaları tövsiyə edilir.